Və bu da bizim əzəmətli komandamız. Və komandamızın daha doğrusu bir hissəsi. Bəli. Bizim müxbirlərimiz hazırda bizdən arxada dayanıblar. Hörmətli əməkdaşlarımızı duraraq, bəli, təbii ki, təqdim edə bilərik, mənə elə gəlir. Başlayaq, Aytaç. Aytaç, bizdən ən solda dayanan müxbirimiz özünə məxsus səsi və sujetləri ilə daim sizin xidmətinizdə. Könül xanım, bizim efir qabağı sujetlərə nəzarət əməkdaşımız, efirdə əgər müəyyən qüsurlar olursa, üzürlü sayın bizdən yaranan səbəblərdən, amma sujetlərimizdə heç bir qüsur tapa bilməzsiniz, çünki nəzarət var Könül xanımın sayəsində. Nərmin xanım, bizim müxbirimiz. Bəli, daim sujetlərdə pozitiv sujetlər, problemlər, xüsusilə təhsil sahəsində, ARB efirində nə maraqlı sujet görürsünüzsə, məhz Nərmin xanımın əməkdir. Təşəkkürlər. Aysu xanım, təqdimata ehtiyacı. Hamının təqdimata ehtiyacı var, hamımızın. Amma bir də bizim dilimizdən təqdimat olsun deyə bilirəm. Bizim verilişi izləyənlər tanıyır deyə. Bəli, səhər xəbərləri məhz Aysunun təqdimatında olur. Mürvət, elə dayanıb ki, bu dəqiqə. Dağ kimi. Əlində mikrofon cummalı ki, niyə deyirsiniz, nə danışırsınız siz? Mürvət bizim əməkdaşımız, hadisələrin, problemlərin içində və bütün problemlərdə hazırladığı sujetlərdə sual yeri qoymadan sujetlərini hazırlayır. Mürvətə dərin təşəkkürlər. Aqil Uluxanlı, Kəlbəcər elinin sayılıb seçilən oğlu sujetlərində daim yol problemləri, yollarda, nəqliyyatla bağlı məhz kurasiyaya Aqil baxır. Özü də Kəlbəcərdən də Kəlbəcərin azad olunması münasibəti ilə də biz Aqili təbrik etmişik. Aqil nənə gedə bildi mi? Hələ ki yox. Hələ ki gedə bilməyib. Mikrofonu... Hələ ki gedə bilməyib. Gedər inşallah. Ümid edirik ki, yəni növbəti belə deyək, sezon yeni bizimkinə doğru başlayanda artıq... Yaş neçə idi? 110 yaş. Maşallah, 110 yaşlı Aqilin nənəsi Kəlbəcəri görmək arzusundadır. İnşallah gedərik, çəkərik də. Strukturları da bu məsələdə təşəbbüs göstərməyə dəvət edirik. Mürvət, gələn ildən bizi sujetlərində nələr gözləyir? Deməli, mən günə doğru da 4-cü mövsümü başa vururam. Bəli. Şəxsi fikrimdir ki, son mövsüm daha özüm üçün deyirəm, məhsullar, yadda qalan, daha səsküylü, maraqlı sujetlərim oldu. Bu, mən bir qeyd apardım özüm üçün. Ən uğurlu mövsüm idi. Daha təqli idi bu mövsüm. Və biz çəkirik, materialı hazırlayırıq və bu efir papkasını atırıq. Həmin sujeti təqdim etmək var. İşə dəyər verir təqdim etmək var. O da dəyərli aparcılarımıza təşəkkür edirəm ki, bizim işimizi yüksək qiymətləndirir. Siz nə qədər gözəl reportajlar hazırlayırsınızsa, biz bir o qədər həvəs olduq. Təqdim etmədən çox yaxşıdır. Daha yaxşı. Doğrudur, doğrudur. Bir daha təşəkkür edirəm hər kəsə, tamaşaçılarımıza və mənim ən bir növrə daimi tamaşaçım Salyanların Çuxanlı kəndində mənim mamamdır. Mənim bütün sujetlərimi baxır. Can, salamlayırıq Salyan rayon Çuxanlı kəndində. Və mamama və papama deyirəm ki, mənə hələ uzun illər baxın o mavi ekranlardan. Mən sizin üçün çalışıram və məni izləyin. Təşəkkürlər Mürvət. Sən həm ailən üçün, həm də bütün Azərbaycan üçün çalışırsan, mən hazırda yerimi tərk edirəm. Söz demək istəyən varsa dostlardan, desinlər, mən buranı tərk edirəm, pult otağına gedirəm. Yaxşı yox. Rahil Sevda, mən bir şey qeyd eləmək istəyirəm ki, biz Azərbaycan mediası olaraq cəmiyyətin narahat edən problemləri qabaldırıq, təhlillər aparırıq. Ümumiyyətlə, çalışırıq ki, ölkəmizin inkişafında bizim də rolumuz olsun, əməyimiz olsun və bir məsələni xüsusilə qeyd eləmək istəyirəm ki, əgər problem varsa, bunun həlli də var. Ona görə də biz vətəndaşların problemlərini qabaldırıq və aidiyyəti qurumlar bunun həllini mütləq yəqin ki, eləyirlər. Və bir məsələni də qeyd edim ki, mən və eləcə də həmkarım Mürvət Buzovna sakinlərinin dəniz problemini qabartdıq və bu ölkə başçısı səviyyəsində artıq baxıldı. Və cənab prezidentin bir sözü var ki, jurnalistlər də özləri də bilmədən mənim köməkçilərimdir. Və biz də bu gücümüzlə həm xalqımız üçün, dövlətimiz üçün və ən əsas da ölkəmiz üçün çalışırıq. Bundan sonra da davam edəcəyik. Dilimiz döndüyüncə, əlimiz, ünümüz yetdiyincə. Buyurun. Mənim də üçüncü mövsümümün sonuna, yəni üçüncü mövsümdə artıq sizlə bərabər çalışıram. Üçüncü mövsümü sona vururuq. Aqilin sözünə qüvvət. Həqiqətən də hansısa bir vətəndaşın, bir tamaşaçının problemini işıqlandıra və o problem sonra həllini tapanda ən azından bir gecə o deyilərə başımızı yastığa rahat qoyuruq ki, bugün bir insanın bir problemini həll elədiyi, onun səsini çatdırmaqda kömək olduq. Çox gözəl. Bizim üçün də
şəxsən öz adımdan deyim, çox produktiv il oldu, çox belə deyə çalışdıq. Köməyimiz yəqin ki bundan sonra da davam eləyəcək. Dahil səndə vəziyyət necədir? Efir otağında nə yaşanır? Mən eşidirəm mi? Hazırda pult otağındayım mən. Bu qapıdan girdim içəri. Qapını bağlı saxlayın çünki burada çəkiliş gedir. Burada iş gedir. Burada bizim əməkdaşlarımız var. Hazırda pult otağında bizim dəyərli Sultan dayımız var. O ad günü mahnılarını səsləndirməsi Sultan bir çevirir belə. Səni xalq görsün, tamaşaçılarımız görsün. Daim səs pultunun arxasında necəsən Sultan? Son ürək sözlərin. Ürək sözlərim öz səsini tənzimləyir burada. Ürək sözlərim nə olacaq? Nə deyim? Daha hamısı dedi mən də. Heç nə. Deyilən sağlığa. Şey deyirəm, qoşuluram. Bəli. Bir də ki, tamaşaçılaradır mənim sözüm. Sən dayı dedin. Mən dayı yox şeyirə. Cavan oğlandır Sultan ama zarafatla dayı. Dayı necə olur ki, ay Sultan, sən də kesin. Burada Nazim var bizim əməkdaşımız. Efir arxasında ən çox əziyyətimizi çəkənlərdən biri, layihənin buradakı prodüseri, redaktoru, hər şeyi. Nazim, necədir vəziyyət? Yaxşıdır Ahil, yaxşıdır. O deyirlər, sevinirəm ona görə ki, kədərlənirəm ona görə ki, bu söhbətdir. Biraz tamaşaçılardan... Tamaşaçılar dediyim, yəni efirə bu qədər öyrəşmişik bu studiyaya, bu heyətə. Biraz ayrılmaq çətindir, biraz adam yəqin ki, darxacaq, amma istirahətə də ehtiyac var. Əlbəttə. Tamaşaçılara demək istəyirəm ki, o adını eşitdiyiniz Nazim mənə. Bəli, bəli. O Rahilin qeyblə danışdığı adam mənə və... Çalışacaq ki, gələn mövsüm daha maraqlı bir verilişlər, buraxmışlarla qarşınıza çıxar. Cənab rejissorumuz da sən təqdim edər. Söz belə bizim Ceyhun, bizim rejissorumuzdur. Yəni kadrları nə görürsünüzsə, yəni xəbərə keçər, sujetə keçər, nə səhv varsa, düz varsa, başımıza gəlir, gəlmir, bilmirəm, hamısının cavabı olur. Buyur, bəli. Tamaşaçılar, salamlayıram. Ali Bey ailəsi yana müşə tamaşaçılarına keyfiyyətli verilişlər təqdim edib. Onlardan biri də günə doğru verilişidir. Və bugünə doğru verilişin kollektivində işləmək qürur edici istəyir. Yeni sözündə yeni uğurlar arzu edirəm. Son olaraq, Nazım, sən təqdim edək. Burada Aysel xanım var, bizim titr əməkdaşımız titrlara. Bəli. Görüntünün aşağısında gördüyünüz yazıların hamısını Aysel xanım təqdim edir. Və bizim Asif müəllimimiz var. Asif müəllimiz var ki, hansı ki öz təcrübəsi ilə bizə kömək edir, biz gənclərə kömək edir. Bu studiyada bu... Bəli, bütün texniki vasitələrə Asif müəllim cavab edir. Bəli, baxıram artıq vaxta, vaxtımız da tamamlanır. Və bizə birazdan zəng gələcək efir otağının, hansı efir otağı ki, o uşaqlar da orada görsən məsələrdə, o efir otağında bizim proqramın ərsəyə gəlməsində böyük ola sahiblər, Arazdır, Nəbidir, Ülvindir və Sevinç xanım da buradan salamlayırıq, təşəkkür edirik. Mayı, sənə də təşəkkürlər kamera arxasından. Mövsüm boyu bizdən olsun, oldular. Digər növbədə olan əməkdaşlarımız da var. Bəli, titr ustamız Sona xanım var ki, bugün növbədə deyil, onu da buradan salamlayalım. Vəssalam mı? Bizə ayrılan vaxt burada sona çatır. Səsim var mı? Biz burada sağollaşırıq, sözü ötürüm studiyaya. Sözü ötürüm studiyaya, Sevda, söz sizdə. Sağollaşın. Belə, bu da bizim arxa, o deyirdik, görünməyən tərəfimiz. Hər kəsə təşəkkür edirik. Əlbəttə ki, göstərə bilmədiyimiz çox uşaqlar var. Burada kamera arxasında olan hal-hazırda əməkdaşlarımız var ki, onları göstərə bilmirik. Yenə də öz işlərinin başındadır. Zaur bəy var. Hər birinə təşəkkür edirik. Hər səhər əziyyətimizi çəkirlər. Bütün hər kəsə təşəkkür edirik. Siz varsınızsa biz varıq. Ən əsası tamaşaçı varsa biz varıq. Bütün tamaşaçılarımıza təşəkkür edirik ki, bizim bu qədər, yəni bir veriliş üçün məncə 5 il çox uğurlu bir dönəmdir. Baxılırsa 5 il müddətində bu bizim üçün çox sevindiricidir. İnşallah yeni mövsümdə də sizin zövqünüzə oxşayan buraxılışlarla qarşınızda olacağıq. Hər son bir başlanğıcdır, şablon da olsa belədir. Bugün sondur, amma bu yeni başlanğıc üçün bir sondur. Özünüzü qoruyun, istirahət edin, bizi yeni mövsümdən gözləyin. Doğru xəbərin ünvanı günə doğrudan. Yazan əlləriniz, baxan gözləriniz var olsun. Allaha əmanət olun. Təşəkkürlər.